Neçə illər fevral ayının sonlarında bu park boyu yollarla minlərlə insanın bu abidəyə doğru axınının şahidi oldu. Abidəyə üst tutan hər kəsin ürəyində alovlanan bir ağrı acı hissi ilə yanaşı bir intiqam, qisas hissi də vardı. Xocalı dərdi, Xocalı faciəsi. Hamımızı bir millət, xalq olaraq bir-birinə bağlayan, bütöv edən bir dərddir. Faciə idi Xocalıda yaşananlar. Ancaq qisasımız gec də olsa alındı. Qəzəbimiz, nifrətimiz dəmir bir yumruğa çevrildi. 1992-ci ilin fevralında törədilən qətliamın qisası 2020-ci ilin payızında 44 günlük müharibədə qəhrəman övladlarımızın zəfər yürüşü ilə alındı. ...1992-ci ilin fevralında Xocalıda erməni cəlladlarının törətdiyi faciəyə sözün əsl mənasında bir soyqırım aktıydı. Yüzlərlə şəhid, yüzlərlə itkin və yaralı. Artıq dünyanın neçə-neçə ölkəsinin Ali Məclisinin bu faciəni bəşər tarixinin ən qanlı hadisələrindən biri kimi qəbul etməsini də bu mənada haqq səsimizə verilən bir dəyər kimi qəbul etməli. Və bu dərdimizin, kədərimizin daima yaddaşlarda diri qalmasına çalışmalıyıq. Ərzində Xocalı faciəsinə həm ölkəmizdə, həm də ondan kənarda neçə-neçə abidələr ucaldılıb. Berlində, Haqada, Mexkoda, Sarayevada. Elə təkcə qardaş Türkiyədə bu faciəni əks etdirən bir neçə abidə var. Ankarada, İzmirdə, Sakaryada. Belə abidələrdən biri də paytaxt Bakıda, Xətai perspektivində ucaldılan Ana Harayı abidəsidir. Yəqin ki, tamaşaçılarımızın yaddaşında qalmış olar. Faciədən az sonra, 1993-cü ildə bu yerdə, bu məkanda heykəltaraş Elçi Muxtarovun hazırladığı, öldürülən körpəsini öz başı üzərində qaldıran bir ananın təsvir edildiyi abidə vardı. Bir neçə il sonra, 2007-ci ilin sonları, 2008-ci ilin əvvəllərində 25 min metr kvadratlıq həmin bu məkan yenidən qurulur və Xocalı abidə kompleksi yeni görkəmə düşür. Bu dəfə heykəltaraş Aslan Rüstəmov, oğlanları Teymur və Mahmudun təqdimatında. Gəlin bir anlığa abidənin ərsəyə gəldiyi o günlərə qayıdaq və Xocalı abidə kompleksinin müəlliflərindən biri olan Mahmud Rüstəmovun dediklərinə diqqət etirək. Bu abidə kompleksinin yenilənməsi barədə Xətai rayon icra hakimiyyətindən sifariş veriləndə doğrusu bunun nə qədər ağır və məsuliyyətli iş olduğunu anladıq. Atam Aslan Rüstəmov, qardaşım Teymur və mən, yəni ata və iki qardaş birlikdə bir neçə eskiz hazırladıq.
Çox müzakirələrdən sonra onlardan biri qəbul edildi və bunun üzərində işə başladıq. Təbii ki, bunu işləmək asan deyildi. Faciəni əks etdirən şəkillər ürəyimizi pərən-pərən edirdi. Çoxuna baxmaq mümkün deyildi. Bu böyük ağrıdır, çox ağır tarixdir. Bunu nəinki xalq, bütün dünya bilməlidir ki, ermənilər bizə qarşı belə soyqırım törədirlər. Biz çalışdıq ki, bu abidə ilə bütün məlumatları çatdıra bilək. Fərəhlidir ki, xalqımızın qəhrəmanlıq tarixinə əks etdirən, insanların qəlbini oxşayan daş əsər yaratmışıq. Bundan əlavə 2009-cu ildə Goranboy rayonunda da belə abidə yaratmışıq. Bu bizim vətəndaşlıq borcumuzdur. Qeyd edək ki, ikinci soyqırım abidəsinin ümumilikdə hündürlüyü 8 metrdir. Heykəl 3 metr, postament 5 metrdir. Onu da vurgulamaq lazımdır ki, kompleksin məzmununda əsaslı, ciddi bir dəyişiklik edilməyib. Hər iki abidədə övladı qətlə yetirilən ananın ağrı acısı ifadə olunur. Birinci abidədə ana öz övladını başı üzərində, ikincidə isə qolları üzərində tutub. O yetdir bundan qabaq. Cəmal müəllim gəldi ki, o heykəl var idi burada. O heykəlin yerini dəyişdirmək lazımdır. Biz də o təzə heykəl qoymalıyıq. Biz də başladıq işləməyə. Cəmal müəllimlə bir yerdə görməcür eskizlər elədik. Onu göstərdik. Ondan başqa yüzümüz iki oğlumla mən nə qədər eskizlər edəndən sonra birini seçdik ki, bu yaxşı olar, bu qalsın. Bu, həmən bu heykəlin eskizi. Ona baxıb sonra işi başladıq böyütməyə də. Barilifləri elədik. Sonra ana heykəlini də eləyəndə uşaq əlində Mahmudun da qızı var, Mədinə adında. O vaxt o 2 yaş yarım olardı, 3 yaş olardı. Onun heykəlin eskizini apardı evə. Evdə o qızdan bu həmən figuranı, qız figurasını elədi. Mahmud gətirdi səhər, gördü, yəni ondan nə yaxşı olur. Bilməcəm kitablara baxmışıq, bilməcəm heykəllərə baxmışıq. Yoxlamışıq da, bu nətər olmalıdır. Ondan sonra seçəndən sonra gördüm ki, bu balaca eskizdə hər şeyim eləmişdi, hamısının yerində idi. Ondan sonra başladıq böyütmək iş. Barilifləri elədik. Bizdə figuralı. 3 metrə hündürlüyündə oldu figura. Bariliflərdə sünürətlər hamısı görsənirdi. Nəzəri əziyyət çəkib cəmaat oldu, nəzəri qırıblar olardı. Kompleksinin müəlliflərindən biri olan əməkdar incəsənət xadimi Aslan Rüstəmovu daha yaxından tanıyaq. Aslan müəllif, hazırda gördüyünüz bu Bəhram Gürün möhtəşəm abidəsinin müəlliflərindən biridir. Eləcə də o, Şamaxda Seyid Əzim Şirvani, Şəkidə Sabit Rəhman, Ulyanovskda Nəriman Nərimanovun, Bakıda Ukrayna dairəsindəki parkda Heydər Əliyevin abidələri də onun yaradıcılıq işlərindən biridir. Qarabağ işğaldan azad olunduqdan sonra Şuşada yenidən ucaldılan Üzeyir bəy Hacıbəylinin, Bülbülün ev muzeyinin qarşısındakı abidələri də Aslan müəllimlə övladlarının birgə işidir.
60'a yaxın xatirə və sərgi medallarının müəllifi olaraq Azərbaycanın ilk medalleri kimi incəsənət tariximizdə öz yerinə tutub. Səkiz il bundan qabaq icra hakimiyyəti dəyişiləndən sonra bu parkı olmadığına görə Xocalı parkı yeganə bir heykəl var idi. Bunu 3 ay ərzində fevralın 26-sına çatdırmaqdan ötürü bu bərpa etdik. Bir ildən sonra isə heykəli əvəzləyib daha möhtəşəm, daha mənalı etdik. 613 nəfərin öldürülməsi haqqında məlumatlar hamısının adı bu heykəlin altında yazıldı və bütün Xocalılar üçün bir yer əmələ gəldi. Xocalı faciəsini əks etdirən. Hər il fevralın 26-sında xalqımız yığışır və onları yad edirik. Bu heykəlin dəyişilməsi qətiləşdirməndən sonra biz Aslan müəllimlə, heykəltaraş, oğlanları Teymurla, Mahmudla bu kompozisiyanı yaratdığımızdan sonra onlarla bir yerdə bunu həyata keçirdik. Bütün materiallar demək olar ki, hamısı Azərbaycan sənətkarlarının işidir. Çünki bu hamının dərdidir. Hamının ürək yangısı idi. Ona görə də ürək yangısı ilə bu kompozisiyanı yaradıb həyata keçirdik. Varsa, faciə varsa, onun sözə, sənətə çevrilən ifadəsi də var. Bu həmişə belə olub, belə olacaq. Bu dərdin, kədərin, faciənin içərisindən boy verən xalqı, milləti, ana-bacısı, körpəsi üçün canından keçən oğullar da olacaq. Belə oğullar olduqca vətən də olacaq. Vətən, başa çox iş gələr. Əyilmə, başın sağ olsun. Biz ölmək üçün doğulmuşuq, torpağın, daşın sağ olsun.